işe yaradığımı hissedirəm. Ah, mən bunu bacarıram. Yemək şeyində çox əzəbləşirəm. Məsələn, mənim yeməyim hani? Niyə mənim yeməyim yoxdur? Beyin getdi məndə. Kişi rolduysa kepka qoydun, bıx çəkdin, onu çəkdin. Yəni o rolu özümüz yaratmışıq. Özümüzə görə. Amma həyatım boyu heç ağaq necə olur bilmirəm ki. Mən Məlikova Həyat, Laçın qızı, 1993-cü il iyul ayının 11-i. Bakı şəhərində anadan olmuşam. 27 yaşım var. 1.50 boyum. 50-51 belə çəkeyim. 49-a da düşür, o baxır da arada olur. Gözüm xameleondur. Saçım da fəsildən fəsildə değişir, amma açıq qəhvəydi, əsl rəngi. Hal-hazırda uclarında ambre var. Hobilərim, hobiləm, video çəkirəm. Özüm üçün maraqlı. Kiməsə görə maraqlı, kiməsə görə... Yox, Instagrama qoyuram, amma çox adam qəbul eləməm, tanış adamlar. Yəni, xoşum gəlir, o mənə yəni, rahatlıq verir. Məsələn, o videoları çəkmək, yəni, kimsə güldü, hal aldı səni, amma kimsə güldürdü. Yəni, insanları güldürmək bəlkə də hobbi olaraq görsənməsə də, amma xoş deyirəm, o mənə rahatlıq verir. İşə yaradığımı hiss edirəm, mən bunu bacarıram. Aktyorluğa əvəz həmişə var, yəni ağlım kəsəndən var. Baxıram ki, mən də getdim, mən bunu eləyə bilərəm, amma eləyə bilərəm. Sonra sual işarəsi yarandı ki, eləyə bilərəm. Çünki biraz dərinliyini araşdıranda ki, səhnədə gördüyümüz kimi olmadığını görəndə, biraz mənə çətin gəldi, ona görə istəyirəm burada bəlkə bir şeylər öyrənib, eləyə bilərəm, eləyə bilmərəmi özümdə aydınlaşdırım. Lap son zamanlarda ən çox sevindiyim hadisə müharibə bitdi, gecə saat neçə idi, zəng elədilər, ayda bu vaxt kimdir götürməyim, sonra dedim, yox götürüm, birdən də müharibə gedir, nəsə ola bilər. O ki, dedilər ki, qələbə bizimdir, yəni o anın bitməyi var, o hər şeyin bitdiyini düşünmək doğrudan da böyük bir sevinc oldu mənim üçün. Var idi, sinif yoldaşlarım var idi, qohumlarım var idi, çox yaxın qohumlarım, dostlarım var idi, o an itirdiklərim də var idi və o anın bitməyi... O komendasiyada çox sıxı, yəni məncə hamı yaşadı bunu, bu axırlarda ən sevindiyim, ən üzüldüyüm şey hələ müharibəyə aid olub. Kədərləndiyim sinif yoldaşıma şəhid olmaq. Çox ağladım, yəni gözləmədiyim qədər ağladım, bəlkə həyatımda bu qədər. O qədər kədərləndiyim şey var ki, min dənə sayar adam, amma o an o qədər mənə təsir eləcəyini. Vəbşi, müharibənin biz cavanlara bu qədər təsir, çünki eşitmiş, siz nə görmüşsünüz? Və bu qədər bizə təsir eləcəyini gözləmirdim doğrudan da, onu doğrudan da yaşamaq lazımdır. Mənə hər şey. Çox əsəbləşirəm. Məsələn, o rəngi mənim xoşuma gəlməsin, mən ona əsəbləşə bilərəm. Amma çox da səbirliyəm. Böyük bir problemlərdə susaram. Amma belə adı ki, ac qalanda çox əsəbi oluram. Məsələn, mənim yeməyim hani? Niyə mənim yeməyim yoxdur? Axı, mənim yeməyim olmalıydı. Hər şey qoyun qırağa, mənim yeməyim olsun. Yeməyi və o gün gedmişəm buradan, anam deyir ki, gəldin, biz yeməyi hələ eləməmişəm. Mən hələ bildim ki, biraz gec gələcəksən, fiso, beyin getdi məndə. Niyə yoxdur yemək? O yemək olmalıydı, axı, mən sənə demişəm, bütün işlərini qoy, mənim yeməyim hazır olsun. Yemək şeyində çox əsəbləşirəm. Əsəbləşəndə baxır əsəbləşdiyim ana, qarşımdakı insana, Sıxıb özümü yanada bilərəm, telefon vurada bilərəm yerə, heç bir şey eləməyib çıxada bilərəm. Baxır o ana və kimə, nəyə görə əsəbləşdiyimdən çox şey asılıdır. Heyvanlarla aram yaxşıdır, amma heç vaxt saxlama şansı olmayıb. Çünki, məsələn, it alım, it qayğı istəyib, pişik alım. Pişik saxlamışıq biz uşaq olanda, bir 10 ilə yaxın. Ondan sonra, məsələn, anam qoymayıb öbə pişik. Ki, ona bağlanmışdı, o öldü, ondan sonra... Amma istəyərəm, amma vaxt, mən işə gedirəm, kim baxsın bu pişiyə, bu itə, bu quşa? Anama da nə deyirsən, o bizə düşmür, bu bizə düşmür. İlan, heç baxa bilmirəm. İlan görsəm, ölərim, reimpartiyon gəlib mənim birdən sansa, çox qorxuram. İtdən də, məsələn, baxır itə, məsələn, belə... O canavara oxşan itdə var, o it mənə tutub, məsələn, qorxum var itdən. Amma ilan başqa bir şeydir, ilana heç baxmaq istəmirəm. Qorxular var, amma yəni, belə, məsələn, bu mənim həyatımda, amma yüksək, hə, çox yüksək sevmirəm, yəni, biraz qorxuram yüksəkdə. Yüksəkdən aşağı baxanda vahimə basır məni.
En sevdiğim film bizim filmlerden kaynana. Türk filmler, seriallar var indi, günde biri çıxır, ona göre hiç demeyeyim, məncə yeri yoxdur. Ama bizlerden en çok sevdiğim kaynana, bir de Əhməd Haradadır, sevirəm. Bizdə Nəsibə Zeynalova, Afəq Bəşir qızı. Aktyor köhnələrdən var, Yaşar Nuri var, ama tezələrdən, nə bilim, bir dənə kino var, bilmirəm, xarici kinodur, billi nədir, qız olur. Qızın toyunda ərini öldürürlər. Nə bilim, aləm deyib bir-birinə killer kimi. O qız killer olur, gəlir bir-bir hamısından qisas alır. Bir və iki seriyası var onun. Məsələn, o həmişə o kinodakı o qızı oynamaq istəyirəm. Amma bir 5-6 seriyalı. Məsələn, o olur bu il çəkilir, sonra ikinci xoşlarına gəlir, ikincisi çəkilir, sonra üçüncüsü. Onu bir 5-6 və bəzi aktyorlarından oynamaq istəyirəm. O aksiyondur, o qızı döyürlər, qız hamilə olur, ərində öldürürlər, toy günü olur ya nəsə günü, onu bilirəm ki, öldürürlər, qız da hamilə olur, qız neçə aylarla komada qalır, durur, gezə bilmir, həkimin köməyini gezir-gezir, sonra araşdırır kimlər eləyib bunu, daj dost tanışları olur, sonra bir-bir onları öldürür, daj birini öldürəndə balaca qızı olur, negr olur deyəsən qız. Ona deyir ki, haçansa istəsən, yəni mənim kimi də qisas almaq istəsən, gəl məndən qisas al da, mən sən anavı öldürdüyümə görə. Çox, ikincisi çox yadımdadır, amma birinci seyrəsi çox dəhşətli olur, çox qəşəng kinodur. Yəni, mən çox xarici kino yox, Hind kinosu daha çox sevirəm, Türk kinosu sevirəm. Xarici çox sevmirəm, amma o kino, o uşaqlığımda məndə bir, bəlkə də ondan sonra yaranır məndə ki, aha, mən... Və mən onu bəzi istədiyim aktyorlarla, məsələn, ancaq Türk, ancaq xarici, ancaq Hind yox. O kinonu 6 seriyalı fərqli-fərqli ölkələrdən fərqli-fərqli sevdiyim aktyorlarını oynamaq istəyirəm. Musiqi ilə əslində çox yaxşıdaram. Məsələn, bütün günü naşıqla gəzərəm. İnsanların sizindənsə mənə daha çox naşıq sakitləşdirir ki, mən nə bilim, o üstə qışqırsın, bu bunu üstə qışqırsın. Ondan sonra musiqi daha çox sevirəm. Oxumağı da çox sevirəm, amma ses heç yoxdur. Xeyr, öz videolarımdan başqa bir çəkilişim olmayıb. Daha çox gülməli, yəni karantin düşdüyü karantinə aid. Məsələn, nə bilim, evdə bağlayırıq kaşinkanın başımıza, iki dənə qaş çəkirik və yaxud da kişi olduysa kepka qoydun, bıx çəkdin, onu çəkdin. Bakılılara təbrik elədiyim Bakı ləhcəsi ilə olan rol var. Məsələn, bir də mənim Ələfsət rolum var, yəni o rolu özümüz yaratmışıq özümüzə görə. Mən indi oynayırım. Xeyransa da bilməm, harada qaldı. Gəlib çıxmaq bilmir, sağa gör neçə oldu. Karantin düşsəydi, SMS-ə keçirsəydilər bizi. Vaxtı-vaxtında arvad da oturardı evdə. Gündə bir dənə yasda, gündə bir dənə toyda. Pul çatdırmıram, yemək yox, içmək yox. Mənim başım çıxmır. Bayra da çıxıb başqa arvadlara da baxmaq olmur. Sıra az gəlir adamın üstünə. İçkili adam eləyim. Ay, qaraş, bir yəqə gəl bura. Səni nənə, bir yəqə. Mən yox, mən heç mən içmirəm. Sən mən içən görmüsən, hə? Mən harada içmişəm, hə? Mən həyatım boyu bir dəfə də olsun, bir dəfə olsun içməmişəm. Sadəcə olaraq biraz yuxudan gecdirmişəm. Necə? Mən içəm bir olsun, hə? Amma mən həyatım boyu heç anaq necə olur, bilmirəm ki. Təəssüratdan bura mənim üçün doğrudan da bir məktəbdir. Çünki həyatımda ilk dəfədir, ilk dəfədir özüm üçün nəsə eləyirəm. Yox, mən bunu eləyəcəm və şərtlər yenə də mənə qarşıdır və yenə də mən bunu eləyə bilməyəcəyim vəziyyətdə olsam da, bütün həyat üstümə gəlsə də o problem, bu problem. Mən ilk dəfədir ki, 27 yaşım var, bunu edəcəyəm və bacara biləcəyəm, bilməyəcəyəm, bilmirəm. Amma bunu ilk dəfədir ki, həyatımda özüm üçün edəcəyim bir yol kimi görürəm. İnanıram ki, özümü taparam burada. Sağ olun.